Qarabağ Komitəsi dekabrın 15-də Bakı şəhərində Məhsul stadionunda Qarabağ Azadlıq, işğala son şüarları ilə miting keçirmək istəyir. Bu barədə komitənin noyabrın 28-də keçirilən iclasında qərar qəbul edilib. Qarabağ Komitəsi 2018-ci ilin iyulunda təsis edilib. Komitəyə Klassik Xalq Cəbhəsi, Müsavvat, Milliyyətçi Hərəkat, İslam, Xalq, Vətəndaş Əmrəliyi, Milli Demokrat Partiyaları, Qarabağ Azadlıq Təşkilatı, Qərbi Azərbaycana Qayıdış İctimai Birliyi, Qarabağ Qazilər Təşkilatı və çoxsaylı Qarabağ müharibəsi iştirakçısı daxildir. Gürcüstanda prezident seçkiləri zamanı silahlı insident baş verib. Bu barədə Rustavi 2 kanalı xəbər yayıb. Hadisə Kaxeti bölgəsində qeydə alınıb. Belə ki, keçmiş prezident Mikhail Sarkaşvilinin qardaşı David Sarkaşvili seçki məntəqəsinə yaxınlaşarkən naməlum şəxslər avtomobildən ona atəş açıb. Daha sonra hadisə yerindən uzaqlaşıblar. Məlumatı Daxili İşlər Nazirinin müavini Natya Mezrişvili təsdiqləyib. Bildirib ki, faktla bağlı araşdırma aparılır. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri Əhməd Əhmədovun qardaşı Əvəz Əhmədovun cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Samir Əliyevin icraatına verilib. Əvəz Əhmədov 2 nəfər şəxsin 140 min dollar pulunu hədə-qorxu ilə ələ keçirməkdə ittiham olunur. Onun barəsində Cinayət Məcəlləsinin 182.3.2 hədə-qorxu ilə tələb etmə, külli miqdarda əmlak əldə etmə məqsədi ilə törədildikdə maddəsi ilə ittiham rəli sürülüb. Rusiya iqtisadiyyatı üçün bir barel neftin ən sərfəli qiyməti 60 dollar səviyyəsindədir. Rusiya kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, bunu Rusiya prezidenti Vladimir Putin Moskvada keçirilən forumda deyib. Yadımdadır, 2013-cü ildə neftin bir bareli 43 dollar olub, cari ildə isə 72 dollardır. Məncə, 60 dollar son dərəcə məqbul rəqəmdir və bizə sərf edir. Bu qiymət ədalətlidir, deyə Rusiya prezidenti vurğulayıb. Vladimir Putinin sözlərinə görə, Rusiya büdcəsinin məxarici hissəsi tərtib edilərkən neftin qiyməti 40 dollardan hesablanıb.